Mən Bayram Əvvəl Aslan oğlu, Kəlbəcər vətəndaşıyam, Qaşqınam. Məndən Aqil Məmmədov pul istədi. Mən də onu kisiyə verdim dediyini. Sonra oğlumu vəzifəyə qoymadı. Mən pulumu istəyəməkdir. Bana hədə qorxu gəldi, pulun adını çəymə. Belə elə prokurorlu örgətdi. Prokurorlu oğluma cinayət işi qaldıracam, nə edəcəm, tutacam. Mən də deyim ki, mənim oğlumun nə cinayət işi var. 9 ildir işləyir, heç bir cinayət işi yoxdur idarədə. Ha. O da hədə qorxu gələrək 90 minimədə Kəlbəcər prokuror aldı. Ondan sonra Sabezin müdürü məni çağırdı. Bən nazirlikdən müayidə edilər ki, şikayətlər var. Onun oğlunu Tırdaboyunu Qarala göndər bizə, işdən azad elə. Bu da hədə qorxu gəldi, 80 minimədə bu aldı. Axırda da məcbur oldu, mən dilənçi kökündə qaldım, baylərə girdim, pullar götürdüm. Vətəndaşlardan əl borcu aldım, verdim, onlardan qutardım. Sonra da ödəyə bilmədim, vətəndaşlar üstümü kəsdi ki, verdiyim pulları verin. Ha, məcburiyyət qarşısında oldum, onda da verə bilmədim. Bütün Azərbaycan qurumlarına hamısına müraciət edə biləcəm yazılı sürətdə. Bütün şikayətlərim yığışıb Karusiyə. İndi hal-hazırda oğlunuzu həbs ediblər. Oğlum da hal-hazırda həbs elədi. Aqil Məmmədov, Cavid Qurbanovun tapşırıq əsasında. Və iş nə yerdə burada hal-hazırda? Karusiyə qarşı mübarizə idarəsiz? Heç nə, oraya elə bil ki, bir Azərbaycanda mən elə başa düşürəm ki, ya bu arxivdir, ya da şeydir, muzeydir mənim ərizələrim yığışıb oraya. Hara yazmışam, hara müraciət eləmişəm, yığışıb Karusiyə, 2 ildir baxmırlar. Məcbur olmuşam bununla əlaqəli. Mən ailə yoldaşımı da götürmüşəm, getmişəm Tərtər bölgəsinə. Doğuldum ağ kəfənimdə, əlimdə. Doğuldum Kəlbəcər torbağına, keçmək istəmişəm, orada da məni vayənə tutubdur. Mən də 102-yə zəng eləmişəm, ara lazımlı müraciət eləmişəm. Orada vayənələr bizdən danışıq aparıb, sizin bu şikayətinizi hər yerə bildirəcək, keçmək olmaz belə elə. Ondan sonra polis gəlibdir. Yəni siz sərhəddən keçə bilmədiniz? Bəli, sərhəddən keçə bilmədiniz. Bizi qoymadılar, geri qaytardılar. Və sonraki prosesiniz oldu? Tutulandan sonra sizi hara gətirdilər? Ya polis bölməsində yoxsa? Ondan sonra 4 dənə polis gəldi bu ayniyə. Biz haradakı tutulub həbs olmuşduq da, belə deyim də. Oraya 4 dənə polis gəldi, onlar da bizi dindirdi, nə məsələdir, nədir. Dedim belə-belə, pul söhbəti, bulmalı bir yeyivlər, Kəlbəcərin icra başçısı, prokurorlu, sabəzi müdürü. Ala bilmirəm. Bütün qurumlara da müraciət eləmişəm 2 ildir, heç bir nəticə yoxdur. İşlər hamısı ərizələr yığışıb Karusiyaya da baxmır. Ha. Məcbur olmuşam, indi də keçirəm öz doğulduğum Kəlbəcər torpağını. Məni qoymadılar, polislər orada bizi götürdü, gəldi polis bölməsinə Tərtərin. Orada da bizim rəis qəbul elədi, dedi ki, ya, tez olun, polislərə də dedi, tez olun, bunların izahatı zandını yazın, mən icra başçısına məruz eləməliyəm. Bizi başçısı da prezidentə məruz eləməlidir. Orada da yazdılar, rizahatlarımızı aldılar, bizi danışdırdılar. Sonra da bizi Kəlbəcər polisi çağırdılar, axşam üstüydü da, danışdırdılar, dindirdilər nə lazımdır. Onda da Kəlbəcər polislərinə bizi təbir verdilər, biz apardılar Kəlbəcər polis bölməsində. Sonra nə baş verir? Orada da polis bölməsində bizi qənaət müəllim var, rəisin müavini, o bizi qəbul elədi. Başımıza gələn söhbətləri ona elədim. Ondan sonra Eldəniz müəllim gəldi, Kəlbəcərin birinci müavini. Aqil müəllimin müavini. Bəs pul söhbətini çəkməyin adını, pul ələ verilməyəcək, borçluları gətirək, sizdə bizdə sakitləşdirək. Mən də deyim, nətər mən cəmaatdan pul almışam, nətər pul söhbətini eləmək, mən pulumu tələb edirəm. Hələ üstəlik də oğlumu həbs elətdirmişsiniz. Yox, elə poştular elə belə sakitləşdirək, sənin oğlunu türmədən çıxsın, Eldəniz müəllim. Yəni, qarşılıqlı olaraq deyək ki, oğlunun həbsdən azad olmasını istəyirsənsə, verdiyin puldan imtina elə, ancaq... Puldan əl çək, pul ələ almayırsınız. Bunun söhbətini eləmə. Oğlunu bir təhər poştuları çağıraq, oğlunu çıxardaq. Oğlumu yaxşı çıxartdılar, mən puldan keçdim. 5 aydan, 3 aydan sonra mənim oğlumun da bir də poştular qalsın, əqə tutursun. Bunlar qurmadır, bunlar örgədir. Bir-bir örgü, borçluları örgədir. Elə adamlar var ki, heç ona borcumuz yoxdur. Hal-hazırda mənim Sabezin müdürü bana əlmə kağız verib ki, sənin bu adama borcum yoxdur. Bir sürətində vermişəm Karusiyaya həmən kağızın. Özümdə də əsası da var, sürəti də var. Onu da məhkəmədən məhkəməyə təqdim edəcək. Nə qədər olar bu? Dövlətdə mənim şikayətimə baxan yoxdur. Mən məcbur olub başqa Ermənistana keçmək istəyirəm. Yəni
İndi o növbəti proses, yəni əgər sizin şikayətinizə... Mənim şikayətimə baxılmasa, ona da başqa bölgəyə gedəcəm, Gürcistana gedəcəm, başqa bölgələrə gedəcəm, mən keçirəm, ancaq Ermənistana belə ki, məqsədim odur ki, keçirəm, doğulduğum Kəlbəcər torpağında bəlkə mənə sığınacaq ola yaşayan. Yəni siz Kəlbəcərə keçmək istəyirsiniz? Bəli, mən Kəlbəcərə cəhdirirəm ki, mən Kəlbəcərə keçirəm. Bəs sizi bu işlərə, yəni Ermənistana keçməyə, yəni Kəlbəcərə getməyə vadar edən hansı səbəblər var? Hansı səbəbi odur ki, mən verdiyim pulu ala bilmirəm. Mən camaatdan əl borcu götürmüşəm, baylardan götürmüşəm, siyasını bütün qurumlara vermişəm. Nəticə yoxdur, baxan yoxdur, məcbur olmuşam ona görə də. Borçlular da boğazımı üzür ki, ver pulumuzu. Ödəyə bilmirəm, verə bilmirəm da məcbur olmuşam, bezmişəm. Uşağımı da həbs ediblər, ona görə də mən Ermənistana keçmək istəyirəm. Kəlbəcər torpağında özümü yaşamaq istəyirəm. Yaşaya da bilmərəm, kəfənim əlimdədir, orada qoy ermənilər məni öldür. Bəs sizdən bir-iki şey soruşum. Bu oğluza həbs ediblər, onun ailəsi necə doladır, hansı vəziyyətlərdir? Məllim, ailəsi çətin vəziyyətdədir. Nəvəmi institutdan Karlsruhe Universitetinin ikinci kurs tələbəsi idi. Kooperasiya Universitetinin ikinci kurs tələbəsi idi. Ödənişli idi, 2800 manat ildə ödəniş biz ödəməli idik. Biz ödəyə bilmədiyimizə görə Nəvəmi institutun ikinci kursundan dekabr ayında 2015-ci ilin dekabr ayında qızı məcburi iyyət qarşısında qalıb, çıxıb gedib evlərində. Hal-hazırda bu saat qız elə ikinci kursundan da çıxıb gedib evlərində oturubdur. Bəs sizə qarşı dövlət qurumlarından təzyiq varmı? Yəni icra hakimiyyətindən, Kəlbəcər icra hakimiyyətindən və yaxud da polis bölməsi tərəfindən oğlunuza, başqa bir oğlunuz da var. Yəni özünüzə hansısa bir təzyiq varmı? Təzyiq varmı? Belə təzyiq belədir. Deyirlər ki, pulun adını çəkməyin. Cavid müəllim xəbər göndəribdi ki, Cavid Qurbanov, bəli, biz Cavid Qurbanova oğlum mesajı yazıb, zəng vurubdurlar, ərzə yazıbdırlar ki, bizi qəbul elə, sən bizim deputatımızsan, heç bir nə zənglərə cavab verməyib, nə ərzələrə cavab verməyib, nə də qəbul eləməyibdi bizim ailənin heç birini. Halbuki hələ oğlum da xəbər göndəribdi ki, pulun adını çəkməsin, ona görə ki, Aqil Məmmədov Cavid Qurbanovla əmoğludurlar. Pulun adını çəkməsin, gəlsin, oğluna iş verim, nəvəsini də oxudum, pulun adını çəkməsin. Biz də banklərdən pul götürmüşük, vətəndaşlar. Sadəcə vətəndaşlar pulda demişik, pul götürüb veribdilər bizə, oğlumun atası aparıb veribdi, Aqil müəllimə ki, oğlumu müdür qoysunlar. Müdür qoymayıbdı, polis yerindən sonra da yoldaşımın şikayətindən 2 ay sonra oğluma şikayət qaldırıbdılar cinayət işi. Yəni siz deyirsiniz ki, həm də bu sizin oğlunuzun tutulmasında bir ilə vasitə Cavid Qurbanovun əli var. Yəni, bəli, Cavid Qurbanov. Belə xəbər göndəribdir ki, ərgə pulun adını çəkərlərsə, oğlunu həbs eləyəcəm, atası ayağıma minnətə gələ. Oğlum saat həbsxanadadır, Kürdəxanıda. Bəli, Kürdəxana istintəki xanasındadır, orada cəzə çəkmədir. Biz istəyirik ki, nə oğlumu haqsızlığa yol verilməsin, oğlum həbsxanadan azad olunsun, bizim də pulu. Aqil Məmmədov, Ariz Əliyev, Elşən Əlizadə qaytarsın, versin, biz mülkü vətəndaşların pulunu qaytarıq, verir. Əgər pulumuzu verməsəllər, oğlumu həbsxanadan cəzasız, onun bir günahı olmadan, həbsxanada ona, oğluma yalandan ən ağır maddələri veribdilər. Ağır cinayətlər məhkəməsi baxasıdır mənim oğlumuza, Cavid Qurbanovun tapşırığı əsasında. Biz yenə cəhd eləyəcəyik. Keçək, hansı bölgə olur olsun, öz kəfənimizi götürüb doğulduğumuz Kəlbəcər torpağına keçmək istəyirik. Oradan da biz keçə bilməsək, xarici dövlətlərə keçəcəyik. 93-cü ildən ermənilərin ücbatından Gəncə şəhərinə qaçqın düşmüşük. Gəncə şəhərindən Kəlbəcərin məmurlarının Cavid Qurbanovun əlindən 2 ildir də Bakı şəhərinə biz gəlmişik, o parklarda yatırıq. Qaçqın düşmüşük. Üçüncü dəfə hansı dövlətə biz qaçqın düşəcəyimizi hələ fikirləşirəm, nə məlumdur ki, hansı dövlətə gedirəm, bu Kəlbəcər məmurlarının əlidir. Mən bir neçə redaksiyalara müraciət edirəm.
ki mən çəkiliş yollarda, televizorda, nəmin, radioda Aqil Məmmədov qoymur. O külli miqdarda pul verir, 2000, nə bilim, 3000 verir, qoymur ki, çəkilişə düşə, mənim şikayətlərim. Bütün xalq bax ona. Aqil Məmmədov pul verir. Kəlbəcər İcra Hakimiyyətinə dəfələrlə zəng etməyimizə baxmayaraq telefonları götürmədilər.